Müğənni Sevinç Ağaşırınova qatar mahnısına çəkdirdiyi klipinə təqdimat mərasimi keçirib. Bəxt Üzüyü filminin motivləri əsasında ekranlaşdırılan klipin rejissoru Türkay Azəridir və klip Bəxt Üzüyü 2 adlanır. Klipdə aktyor Ayşat Məmmədov 22 ildən sonra Hüseyni, Sevinç Ağaşırınova isə onun filmdəki qızı Balaca Sevinç obrazında çəkiliblər. Klipin süjet xəttinə görə filmdə bəxt üzüyünü itirmiş Sara'nın balaca qızı Sevinç, sən demə üzüyü həyətdəki şam ağacının dibində bastırıbmış. Gizlətdiyi üzüyü anasının vəfatından sonra üzə çıxaran Sevinç, uzun illərdən sonra atası Hüseynlə anasının məzarı önündə qarşılaşır. O vaxt bağ evində yaşayanları bir-birinə vuran o məşhur bəxt üzüyü Sara'nın məzarı üstünə qoyulur. Bu klipdə göstərdiyi əziyyətə görə Turkay, köməkliyə görə Ayşat müəllim bizim əməkdar artistimizə təşəkkür edirik. Zahar da əziyyət çəkib, Ceyhuna da təşəkkür edirik. Qeyd edək ki, Qatar mahnısı 22 il əvvəl Bəxt Üzüyü filmində səsləndirilib. Mahnının bəstəkarı Fərid, sözləri Nurayna Nur. Klip 22 il sonra Bəxt Üzüyü filmini xatırladıq, yəni gördüyünüz kimi də artıq. Çalışmışıq ki, burada Qatar mahnısıdır, mahnının adı Qatardır. Rejissor dediyi kimi də tək burada Qatarı göstərməyək və yaxud da orada sözlərdə var ki, elə bilməsin ki, bu zalim qədər getdi, gəlməyəcək. Amma doğrudan da elə qatarlar var ki, gedir və təəssüf olsun ki, dönmür. Burada da haradasa rejissor məqamlar var ki, onu göstərib ki, bəzən insanın həyatından elə bir insan gedir ki, və bir daha geri qayıtmır. Yəni, zamanı bəzən geri qaytarmaq olmur. Təqdimat mərasimində sənət dostları Emil Bədəlov, Tunar Rəhmanoğlu və digər dostları Sevinci tək qoymayıb.